Salam, hər vaxtınız xeyir olsun əziz Neftçi TV izləyiciləri. Qarlı Şaxtalı bir gündən hər birinizi salamlayırıq. Neftçi mediada verilişi efirdədir. Belə deyək, Neftçi istənilən mövqedədir bəlkə də, amma xal baxımından əsas rəqiblərindən biraz çox geri qalıb. Neftçi bəlkə də kubokun yarım finalına çıxmaqla belə deyək, mövsümü bəlkə də qurtardı deyək. Təbii ki, hələ titulu qazanmaq lazımdır, amma ən azı yarışda var. Çox güman ki, Avrokuboka vəsifə qazanmaq çətin olmayacaq. Yəni, Neftçinin həm təcrübəsi var, həm kifayət qədər indi xal ehtiyatı var. Və ikinci yarıda daha çox Kuboka köklənəcək komanda. Yəni, birinci dövrədə komanda istənilən kimi futbol oynamadı. Yəni, həm heyət baxımından biraz sıxıntılar var idi, amma həm də komandanın oyunu, belə deyək, çox yaxşı deyildi. Və bu zaman, məncə, bizə Eddi İsrafilovun Neftçi üçün nə qədər önəmli oyunçu olduğunu göstərdi. Eddinin olmadığı oyunlardan Neftçi çox əziyyət çəkdi. İndi Neftçi yeni transferlərindən sonra belə deyək, əsasən yerli oyunçu potensialını gücləndirməyə çalışır və bu çox yaxşı addımdır. Neftçinin yerli oyunçu potensialı kifayət qədər deyil, məncə. Neftçinin müdafiənin cinahlarında güclənməyə ehtiyacı var, hücum xəttində güclənməyə ehtiyacı var. Yəni, mövsümün ilk yarısında məhz bu çatışmazlıqların, fəsadların gördüyü ki, Neftçi bugün istənilən xalı toplaya bilməyib, belə deyək. Məncə, Neftçidə motivasiya problemi ola bilməz. Neftçidə oynamaq elə özü bir motivasiyadır. Sadəcə, əsas rəqiblərə sırf heyətdəki çatışmazlıq üzündən komanda olurdu. Biz zədələrdən danışırıq. Məsələn, digər komandalarda da zədələr var idi. Amma onların həm də layiqli əvəz edicisi var idi. Neftçidə isə çox təəssüf ki, bu yoxdur. Aparıcı oyunçunu əvəz edəcək həmin səviyyədə oyunçu yoxdur. Ehtiyat oyunçular skaməsi çox qısadır və belə deyək, keyfiyyətli deyil, istənilən keyfiyyətdə deyil. Məncə bu nəticələrdə özünü göstərdi. Qarabağ və Sabahda heyət tam fərqlidir. Yəni, onlarda həm də heyət o qədər zəngindir ki, əsas heyətə düşməyən oyunçulara digər oyunlarda şans verildi, onlar özlərini sübut etmək üçün oynayırlar. Neçidə isə, belə deyək, ancaq start 11-liyi var. Və burada yorğunluq da özünü göstərir. Haradasa heyət, onsuz da heyətdəyəm, onsuz da Avrokuboklara komanda düşəcək deyəm. Bir qədər rahatlıq da var, bəli, arxayınlıq da var. Yəni, bu məsələlər də var. Bir də ki, yorğunluq mütləq şəkildə rolunu oynayır. Yəni, digər komandaların rotasiya etmək imkanı varsa, Neftçidə bu imkan demək olar ki, yoxdur. Eyni futbolçular meydana çıxır, eyni heyət oynayır. Və indi bir şey də nəzər alaq ki, Neftçidə yeni məhci gəlib bu mövsüm, yəni digər komandadan fərqli olaraq Neftçidə ilk mövsümünü keçirir baş məhci. Yəni, biraz komanda formalaşdırılma prosesi də gedir. Yəni, Regiokamp hazırda həm də bəlkə də yeni mövsümün komandasını hazırlayır. Ona görə bu itkilər olmamalı idi, amma həm də gözlənilənidir. Yəni, heyət zənginliyi olarsa, məncə daha yaxşı olacaq qışdan sonra. Ümumiyyətlə, tarixən Neftçi mövsümün ikinci yarısında daha yaxşı oynayır. Yəqin ki, indi elə olacaq. Regiokamp komandanın oyun stilinə müəyyən qədər yeniliklər gətirir. Məsələn, xüsusilə orta sahədə topla tez çıxmaq, kombinasiyalı oyun baxımından Neftçi müəyyən nələrsə əlavə etməyə çalışır. Amma Neftçi hansı məhci gəlir gəlsin, Neftçinin daim öz oyun stili olub. Yəni, hər məhci sadəcə bu oyun stilinə uyğunlaşıb, belə deyək, öz artıların komandaya verə bilər və Regiokampda müəyyən işlər görür. Amma heyət, açıq deyək ki, elə yetərsizdir ki, məhci işin görmək mümkün deyil. Əlbəttə, yəni, əgər komandanın oyunu belə deyək, Eddi İsrafilova hesablayıbsa və Eddi İsrafilov mövsümün az qala yarısını buraxıbsa, məhci istəyən halda verə bilmir və Eddinin yerində oynayacaq futbolçular, gəlin baxaq, turlar üzrə. Hər dəfə fərqli futbolçular olub. Yəni, belə də məhcinin öz işini tam ortaya qoymağı demək olar ki, mümkünsüzdür. Yəni, məncə, futbolçulara da, məhci kimi futbolçulara da bir qədər zaman vermək lazımdır. Amma bir çox futbolçular var ki, məncə, çempionluq üçün mübarizə aparacaq komandanın heyətində olmağa bəlkə də layiq deyirlər, deyim, yoxsa əsas heyətə layiq deyirlər, daha çox ehtiyatda qala bilərlər. Yəni, komandanın bir necədir? Çox yaxşı 1-2 transferə ehtiyacı var. Yəni, komandanı arxasınca apara biləcək lider oyunçulara ehtiyacı var. Məhci daha çox taktika barədə... Bunlar barədə düşünməlidir. Bəli, bu taktika barədə oyunun müxtəlif, oyunun necə qurmalı və s. məsələlər barədə düşünməli olduğu halda məhcinin problemi daha çox 11 nəfəri meydana necə buraxım haqqında fikirləşirdi daha çoxdur. Yəni,
biraz haqqına girməyə. Həqiqətən də yəni o qədər problemlər var idi ki, komanda zədələr çox aldı. Məsələn, Azər Əliyev, Eddi İsrafilov eyni vaxtda zədələnməyi, Azər Salahı uzun müddət sıradan çıxmağı yəni çox ciddi problemlər yaratdı komandaya. Yəni ona görə daha çox 11-lik haqqında fikirləşirdi və futbolçuları necə oynadım ki, nəticə verməyə çalışaq. Məsələn, komanda belə deyək, biraz tam heyətlə oynadı, yəni deyim, kubok oyununda. Və Zirə ilə oyunda artıq məhci işin gördüyümüz. İndi bəlkə də biraz sizə qəribə görünə bilər, amma məncə Bogomolskaya verilən şans hansısa yerli futbolçuya verilsəydi daha yaxşı olardı. Bogomolskaya gəncdir, biz Belarus yığmasına oyunçu yetişdirməkdənsə yaxşı olardı ki, məsələn, həmin Salyanskaya o qədər şans verilsin. Bəli, bizdə gənclərə güvənilir, amma hamısı epizodik olur. Çox təəssüf ki, epizodik olur. Yəni Neftçidə ötən mövsümdən bu yana bəlkə bir ona yaxın gənc futbolçuya şans verilib, amma heç biri 2-3 oyunu oyuna keçməyib. Məsələn, Ardıcıl nəticə, uğursuzluğa, qalibiyyətlərə baxmayaraq, Ardıcıl 3 oyun, 4 oyun, 5 oyun start heyətdə yer verilən hansı gəncin adını çəkə bilmərik. Və bugün əgər Neftçidə şans verilirsə hansısa gəncə, ehtiyac oyunçular skamyasının qısalığına görədir. Onlara belə deyək, güvənildiyi üçün şans verilmir. Bəli, nəhayət ki, gözlədiyimiz transfer reallaşdırdı. Bundan əvvəlki verişlərdə də biz qeyd etmişdik. Bu haqdakı həmin futbolçu ilə, Cudaq Verti ilə danışıqlarımız davam edirdi və həmin danışıqlar müsbət yekunlaşdı və tərəflər arasında rəsmi müqavilə imzalandı. Qeyd edək ki, Azərbaycan Milli Komandasının üzvü Höcət Haqverdi ilə 1,5 illik müqavilə bağlanıb və futbolçu komandamızın heyətində 3 nömrəli formanı geyinəcək. Qeyd edək ki, sonuncu klubu Sumqayıt olan Höcət Haqverdi İranın Abu Muslim, Zob Ahan, Peykan klublarında çıxış edib. Son olaraq isə bu mövsümün ilk hissəsini icarə əsasında Təbriz Traktorunda keçirib. Milli komandamızın heyətində 17 oyunda meydana çıxıb və bir qolla yadda qalıb. Komandamıza uğurlu olsun bu transfer, bu keçid və qeyd etdiyimiz kimi Neftçinin qış transfer pəncərəsində reallaşdırdığı ilk keçiddir. Antalyaya qoşulacaq əziz Neftçi TV izləyiciləri. Məhz bizim əməkdaşımız İsmail Abdullayev Antalyanın Belek bölgəsində komandamızın son hazırlığı barədə bizə məlumatlandıracaq. Xoş gördü İsmail. Zəhmət olmasa orada abu hava necədir? Ən son yeniliklər nədən ibarətdir? Biz bir qədər əvvəl məhz Höcət Haqverdi transferini rəsmi olaraq elan etdik. Daha hansı yeniliklər var? Zəhmət olmasa bizi məlumatlandır. Xeyli xoş gördük. Səni də salamlayıram. Neftçi TV izləyicilərini də salamlayıram. Eyni zamanda qonağımız Vüsal Mahmudov da Vüsal bəyə də salamlayıram. Xoş gördük hər biriniz. Abu hava əladır, hava da ümumiyyətlə Antalyada da mükəmməldir. Günəşli hava hazırda hökm sürür Antalyada Bələk bölgəsində, Bakıdan fərqli olaraq. Sosial şəbəkələri izləyirik burada olmağımıza rəğmən. Qarlı hava şəraiti necə iflic vəziyyətinə qoyub Bakıda paytaxtımızı. Amma burada hava gördüyünüz kimi mükəmməldir. Komandamız bir qədər sonra nahar fasiləsində olacaq. Bugünə bir məşq nəzərdə tutulub. O da Bakı vaxtı ilə saat 18-ə təsadüf edəcək və biz o prosesi canlı şəkildə Neftçi TV izləyicilərinə təqdim edəcəyik. Xeyirli uğurlu olsun. Günə şad xəbərlə başladıq. Nəhayət ki, bir neçə gün ərzində davam etdirdiyimiz danışıqlar müsbət nəticələndi. Milli komandamızın üzvü Höcət Haqverdi ilə danışıqlar prosesi müsbət tamamlandı və qış fasiləsinin ilk transferini gerçəkləşdirdi. Xeyirli uğurlu olsun. İnanırıq ki, təcrübəli futbolçu mövsümün qalan hissəsində komandamıza həm Azərbaycan çempionatında, həm də Azərbaycan kubok uğrunda yarışlarda faydalı olacaq. Ən əsası müdafiədə son illər ərzində gördüyümüz problemlərin, çatışmazlıqların müəyyən mənada aradan qaldırılmasına yardım olacaq, yardım edəcək Höcət Haqverdi. Universallığı ilə seçilir. Debiazinin sərəncamında olarkən də biz milli komandanın oyunlarını izləyərkən də görmüşük. Əslində, müdafiənin mərkəzində oynayan futbolçudur, amma Debiazi fikir vermişsinizsə, son oyunlarda millinin son maçlarında sağ cinah mövqeyində daha çox sınırdı və bu işin öhdəsindən də layiqincə gəlirdi. Və nəzərə alaq ki, Neftçinin də son durumda, son vəziyyətlərdə məhz sağ cinahı ilə bağlı müdafiədən söhbət edir əlbəttə ki, problemlərin olduğunu nəzərə alsaq. Ümid edirik ki, bu transfer yerinə düşəcək və Höcət Haqverdini
Həm lazım olanda Larins Regakov müdafiənin mərkəzində, eyni zamanda sağ tərəfdə də sınayacaq. Bununla da bitməyəcək, bununla da kifayətlənməyəcək. Əlbəttə ki, danışıqlar apardığımız daha bir neçə futbolçu var. Dünənki buraxılışda da mən bu barədə məlumat vermişdim. Hücumçu axtarırıq, winger axtarırıq, komandanı daha da gücləndirmək istiqamətində işləri görürük. Əlbəttə ki, bu işlərə məsul şəxslər səylə çalışır. Söhbət komandamızın idman direktoru Zaur Əzizovdan gedir. Məşqçilər heyəti də komandalarında Neftçidə görmək istədiyi futbolçuları onlara Zaur bəyə təqdim edirlər, məsləhət görürlər və əlbəttə ki, bütün danışıqlar prosesini idman direktoru reallaşdırır. Dediyim kimi, hücumçu və winger mövqeyinə də axtarışlarımız, hətta danışıqlar apardığımız futbolçular var. Xeyirlisi olsun, qış fasiləsində əlbəttə ki, hər kəs bilir, futbolçu transfer eləmək çox çətin məsələdir, amma bütün bunlara rəğmən komandamız səylə çalışır. Dediyim kimi, mövsümün qalan hissəsində daha inamlı təsir bağışlamaq üçün ən əsası isə yeni mövsümdə Avrokuboklarda uğurlu çıxış eləyib və nəhayət ki, qrup mərhələsində düşmək istiqamətində ciddi işlər görülür. Bəli, sən özün də vurğuladın xəyalə, 3 nömrəli formanı geyinəcək, il yarımlıq müqavilə imzalanıb, son klubu Sumqayıt olub, amma icarə əsasında İran çempionatında traktorunda şərəfini qoruduğunu bilirik. Milli komanda da 17 oyun keçirib və 1 gol vurub hücət haqq verdi. İnanmıram ki, bu mənim şəxsi fikrimdir, inanmıram birinci oyunda Larins Regakov ondan yararlansın. Çünki komandaya yeni qoşulub, məşqlərdə indi bugün biz onu ilk dəfə olaraq görəcəyik məşq prosesində və bir məşqlə və onun ertəsi günü yoxlama maçında nə dərəcədə düzgün olar Larins Regakov onu sınasın. Ola bilsin bəlkə də 5 dəqiqə, 10 dəqiqə, 20 dəqiqə müddətində biz onu yoxlama maçında Vaşaşa qarşı keçirəcəyimiz yoldaşlıq görüşündə meydanda görə bilək. Amma bu mənim şəxsi fikrimdir, inanmıram. Birinci oyunda hücət haqq verdiyini əsas və yaxud sonradan meydana daxil olan vəziyyətdə görək. Hələ bizim bundan savayı daha bir neçə yoxlama görüşümüz var. Bəli, düzgün vurğuladın. Sabah ilk yoxlama görüşümüz Bakı vaxtı ilə saat 18-də başlayacaq. Macaristanın Başaş klubuna qarşı oynayacağıq. Gloria Sports Arena'da keçiriləcək həmin qarşılaşma. Neçitiv vasitəsilə canlı yayımlanacaq. Daha bir məlumatı da vurğulamaq istəyirəm ki, bugün yanvarın 9-udur və əvvəlki buraxılışlarda da qeyd elədiyim kimi zədəli futbolçular Eddie Srafilov və Voislav Stankovicin də bugündən etibarən Antalya'ya gələcəyi və növbəti məşq proseslərində iştirak edəcəyi gözlənilir. Bu mövsümdə, yəni aşağı-yuxarı həmin eyni səviyyəli komandalar düşəcək, rəqiblər düşəcək. Yəni, Nefti belə bir çox konfrans liqasında oynayan klublardan aşağı-yuxarı səviyyə baxımından zəif deyil, hətta daha yaxşıdır. Sadəcə işi düzgün qurmaq və nəticə göstərmək lazımdır. Biraz bəlkə də bəxt də kömək etməlidir, amma bəxtə ümid etməzdən... Sən də dünyadakı qarşılaşmanı xatırlayanda bəxt amilinin nə qədər önəmli olduğunu bir daha... Amma bəxtdən əvvəl biraz komanda özü də güclü olmalıdır və belə deyirəm, oyunçu sayı yoxdur deyə transferə tələsmək də olmaz. Bu işdə çox səbirlə, diqqətlə edilməlidir. Bax, hücət transferi kimi 1-2 yaxşı oyunçu alınmalıdır heyətə və əsas çatışmazlıqlar artıq yayda, onda da yəni belə deyək, Avrokuboklar başlayanda yox, mövsüm bitən kimi yeni oyunçuları almaq lazımdır ki, hazırlıq dönəminin komanda bir yerdə keçirib Avrokuboklara tam hazır olsunlar. Əziz Neftçi TV izləyicilərinə bugünü biz ayrılan vaxt sona çatır və sağollaşmamışdan əvvəl qeyd edək ki, bugün saat 18-də Bakı vaxtı ilə komandamızın məşqi baş tutacaq və həmin məşq Neftçi TV vasitəsilə canlı təqdim olunacaq. Odur ki, izləməyi unutmayın, növbəti buraxılışlarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.